Əksər onkoloji xəstəliyə diaqnoz qoymaq üçün biopsiya mütləq şərtdir. İlkin diaqnoz hər hansı bir şiş haqqında bizdə şübhə yaratdığı halda bunu KT, ultrasəs müayinəsi və digər radioloji görüntüləmələr təsdiqlədiyi halda biz bugünkü tibbin imkan verdiyi bütün müalicə üsullarını, mümkün müasir müalicə üsullarını tətbiq etmək üçün və yaxud standart kimyoterapiya müalicə verə bilmək üçün mütləq həmin o şübhəli toxumadan bir nümunə alıb mikroskop altında incələməliyik. Həmin o toxumanın nümunəsinin götürülməsi prosedurudur biopsiya. Biopsiya bütün onkoloqlar üçün çox vacib bir tibbi müayinədir. Biopsiyanı icra edilmə üsulları isə fərqli ola bilər. Burada nazik uclu iynə ilə, qalın uclu iynə ilə və yaxud da ki, bəzən toxumanın tamamilə xaric edildiyi açıq biopsiya üsulları ilə də nümunə almaq ola bilər. Eyni zamanda alınan nümunənin yetərliliyi həmin diaqnozun qoyulmağı üçün çox vacib şərtdir. Çünki bir onkoloji xəstədə alınmış nümunədəki materialla biz həm xəstəliyin növünü, həm onun inkişaf dərəcəsini, toxumanın bəzi bizə lazım olan xüsusiyyətlərini araşdırmaq üçün yetərli nümunə alınmağı vacibdir. Məsələn, süd vəzi trukat biopsiyada bəzən xəstələr birinci trukat biopsiya prosedurunda ilk səsdən sonra yetər, artıq toxumu aldınız, artıq almayın deyirlər. Əziz xəstələrimiz, alınan materialların yetərliliyi sizin doğru diaqnoz və müalicə imkanlarınızı artırır. Ona görə də biopsiya prosedurunun vacibliyini həkiminiz sizə izah etdiyi zaman bu prosedurla mütləq şəkildə razılaşın.